Yayda hansı vitaminləri qəbul etmək olar? Yay mövsümündə qidalanma dəyişdiyi, tərləmə artdığı və günəşlə təmas çoxaldığı üçün orqanizmin vitamin və mineral ehtiyacı da fərqli olur. Bu səbəbdən bəzi vitaminlər yay aylarında xüsusilə faydalı hesab olunur. D vitamini. Yayda günəş şüaları vasitəsilə orqanizm təbii şəkildə D vitamini sintez edir. Lakin günəşdən qoruyucu kremlərdən istifadə, qapalı məkan həyatı və ya günəşdən uzaq qalmaq D vitamini çatışmazlığına səbəb ola bilər. Ancaq yayda yüksək dozalı D vitamini yalnız analiz nəticəsinə əsasən qəbul edilməlidir. C vitamini. İsti havalarda immun sistemini güclü saxlamaq üçün ən vacib vitaminlərdən biri C vitaminidir. O həm də antioksidant təsir göstərərək dərini günəşin zərərli təsirlərindən qoruya bilər. Maqnezium. Yayda çox tərləmə səbəbi ilə orqanizm maqnezium itirə bilər. Maqnezium xüsusilə stresli və yorğun insanlarda faydalıdır. B qrupu vitaminləri. B vitaminləri enerji mübadiləsini dəstəkləyir və yay yorğunluğunu azaltmağa kömək edir. Bu vitaminlər diqqət və konsentrasiyanın qorunmasına da kömək edə bilər. Omega 3 və E vitamini. Yayda dəri və saç sağlamlığını qorumaq üçün omega 3 və E vitamini faydalı hesab edilir. Günəş şüaları saç və dəridə quruluq yarada bilər.